Bir məsələ çox maraqlıdır bizim üçün. Azadlıqdan məhrum edilməyən, azadlığı məhdudlaşdırılan narkotik istifadəçisidir. Onu həbs eləmədilər, cərimə də eləmədilər, müəyyən braslet bağladılar və onu ev dustaqlığı məsələ üçün evindədir. Və o insan istifadəçidir. Bəs yaxşı, bunun istifadə eləməsi üçün onun tələbatı yaranır. Bu, narkomanlarda da bu problemler var. O tələbat yarananda hər şeyi əl ata bilər, zədələyə bilər, evindəki əzizini belə incidə bilər filan. Bu məqamı necə nəzərə almışsınız? Bax, burada bu təhlükə var axı. Bəs bu təhlükənin qarşısını almağı necə düşünürsünüz? Bu qanun onu tənzimləyir mi? Bilirsiniz, qanun dəqiq olaraq cinayət tərkibini eytiva edən hərəkətləri nəzərdə tutur. Yəni, əgər bu cinayətdirsə, cinayət hüququ instrumentlər fəaliyyətə başlayır. Əgər bu inzibati xətadırsa, deməli, inzibati qanunvericilik fəaliyyətə başlayır bu halda. Ümumiyyətlə, nəzərə almaq lazımdır ki, bu narkomanlıq çox ciddi bəladır. Bir sıra hallarda narkomanlıq çox ağır cinayətlərin törədilməsinə də gətirib çıxardı. Siz tamamilə onu doğru qeyd elədiniz. Sadəcə, hər bir halda cəzanın ya inzibati tədbirinin tədbiq edilməsi fərdi xarakter daşıyır. Və əgər siz İnzibati Xətalar Məcəlləsinin 206-cı maddəsinin tədbirlərinə baxsaq, orada həmi cərimə var, həmi işin hallarından və bu xətanı törədən şəxsin xüsusiyyətlərindən asılı olaraq 2 aylıq həbs də var. Eyni cür Cinayət Məcəlləsində Amma azadlıqdan məhrum etmə deyil də, azadlığı məhdudlaşdırmadır. Xeyr, bəli, xeyr, bu həbsdir. Bu inzibati qaydada nəzarətdə olacaq o. Bəli, bu yox, bu inzibati qaydada 2 aylıq həbsdir. Aha. Bu həbsdir. Bəli. Amma Cinayət Məcəlləsi də çeşidli cəzaları nəzərdə tutur və bəli. Bunun məqsədi də ondan ibarətdir ki, hər bir halda şəxsə fərdi qaydada, həm şəxsə, həm onun törətdiyi əmələ fərdi qaydada yanaşılsın. Əlbəttə ki, heç kəs burada garantiya verə bilməz ki, bu və ya digər şəxs retsiziv törətməyəcək. Ümumiyyətlə, belə hallar müşahidə olunur. Ancaq dövlətimiz, bütün dövlət qurumları, ümumiyyətlə bizim hüquq sistemi ona köklənib ki, bu bəla ilə ciddi şəkildə ardıcıl mübarizə aparsın. Və bu da həyata keçirilir. Bunda heç kəsin şübhəsi olmasın.